Xaçmazda keçirilən görüşdə sahibkar və fermerlər təbiət ərazilərində yanğın təhlükəsizliyi mövzusunda məlumatlandırılıblar. Ekologiya və təbiət sərvətlər, Fövqəladə hallar, Daxili işlər və Kənd təsərrüfatı Nazirliklərinin, həmçinin Baş Prokurorluğun rəsmilərinin qatıldığı görüşün iştirakçıları əvvəlcə Xaçmaz şəhərində ümumilikdir Heydər Əliyevin abidəsini ziyarət edib, xatirəsinə ehtiramlaınıblar. Heydər Əliyev mərkəzinin iclas zalında təşkil olunan görüşdə Xaçmaz rayon icra hakimiyyətinin başçısı Elnur Rəzayev çıxış edərək, yanğın təhlükəsizliyi ilə əlaqədar qarşı datoran və asfərlərdən danışır. Bu mövzuda keçirilən maarifləndirici tədbirlərin əhmiyyətini vurğuluyor. Ekologiya və təbiət sərvətlər nazirinin Muavin Efirdov Səliyev bildirib ki, mövcud yanğınların 98% bilavasitə insan faktoru ilə əlaqədardır. Planetdə get-gedə istiləşmə, qlobal istiləşmə ki, deyirik, baş verir və havalar sərinlə, demək, sərinlik biz gözləməməliyik. Günbə-gün gün temperatur çoxalır və nəzərə alsaq ki, bu, bu yanğınların söndürülməsi üçün də əsas vasitə nədir? Suddur. Vənəzuela da həmdə asulu ölkəyik. Bizim su ehtiyaclarımızın 70% kənarda formalaşır. Yəni elə də yanğın elə yerlərdə olur bəzən. Texnikanı ora çıxarmaq mümkün deyil. Bizim böyük ərazidən bilirsiniz, dağ meşələrimiz əksər yerdə dağlıq ərazilərdədir. Bir sözlə yanğın çox dəhşətli bir e, təbiət hadisəsidir, amma təbiət hadisəsi bir ümidildə deyil ki, onu nəzərinizə çatdırım ki, Azərbaycanda mövcud yanğınların 98% birbaşa insan fəaliyyəti ilə bağlıdır. Tədbirdə çıxış edən Baş Prokurorluğun İdarə rəisi Ramil Məcidov bildirib ki, ölkə ərazisində baş verən bütün yanğın hadisələri miqyasından aslı olmayaraq Baş Prokurorluğun rəhbərliyinin və aidiyyəti idarələrin daimi diqqətindədir. Yanğın təhlükə yaradan, təşvişə səbəb olan, insanların sağlamlığına və həyatına qəsd edən, əmlakın məhvə edilməsinə səbəb olan bir hadisədir. Bu səbəbdən yanğınların baş verməsində təqsirli olan şəxslər ibtidai istintaq və əməliyyat-axtarış fəaliyyəti tədbirləri nəticəsində müəyyən edilir və cinayət və inzibati məsuliyyətə cəlb umur Daxili İşlər Nazirliyinin nümayəndəsi Viqar Məmmədov ehtiyatsızlıqdan və yaxud məqsəd yönlü şəkildə biçindən sonra təxıl sahələrinə od vurulmasının böyük fəsatlara səbəb olduğunu vurğuluyor. Bildirilib ki, əkin sahələrinin yandırılması yol verilməzdir. Bu cür hallar qanun pozuntusu olaraq məsuliyyət doğurur. Yanğınların digər əkin sahələrinə, meşəlik ərazilərə, ətrafdakı tikililərə, ərazidən keçən yüksək gərginlikli elektrik xətlərinə ciddi zərər vurma ehtimallarının olduğu diqqətə çatdırılıb. Fövqədi hallar nazirinin müavini Etibar Mirzəy Qarğa fermerlərə təbiət ərazilərində yanğın təhlükəsizliyi mövzusunda ətraflı məlumat verərək, ötən il qeydə alınan yanğın hallarının statistikasını qeyd edib. Yanğın hallarının qarşısını alınması üçün fermerlərə əkin sahələrinə od vurmamaları, əkinin ətrafında müəyyən olunmuş qaydada şumlanmış mühafizə zolağı yaratmaları və digər yanğın təhlükəsizliyi qaydalarına riayət etmələri barədə xəbərdarlıq edilib, onlara lazımi tövsiyələr verilib. Xanım Məmmədova, Çingiz Qədimov, Dünya TV